Saakashvili mühendisliği müessesine köçürülebilir. Etraflı videoda. Habere geçmemişten önce kanala abone olmağı ve beğenmeyi unutmayın ki haber herkesin karşısına çıksın. Adliye Naziri Ratib Reqadze Gürcistan'ın hapsinde olan 3. Prezidenti Mikhail Saakashvili'nin vekili Bekir Basilayan'ın mətbuata verdiği açıklamanı şerh edib. Yeni Sabah az bu barədə haber yayıb. Onun sözlərinə görə zərurət yaranarsa Saakashvili'nin 18 sayılı tip müəssisəsinə köçürüləcək. Müxalifət bunu qisas kimi hesab etsə də belə deyil. Dəfələrlə bildirmişik ki, əsas prioritetimiz və məqsədimiz məhbusların hüquqlarını qorumaq və sağlamlıqlarını sabit saxlamaqdır. Bu hər hansı bir dırnaqrası qisas deyil və təbii ki, heç kim bu haqda ciddi şəkildə şərh verə bilməz. Nazirin sözlərinə görə qeyri-rəsmi məlumat mübadiləsi platforması yaradılıb. Və bu platformaya xalq müdafiəçisi parlamentin 2 komitəsinin sədrləri, eləcə də xüsusi həkimlər qrupu daxildir. Onların Saakashvili'nin səhhəti ilə əlaqədar olan tövsiyələrinin əksəriyyəti yerinə yetirilir. Qeyd edək ki, Mikhail Saakashvili'nin vəkili onun penitensiyar xidmətinin tibb müəssisəsinə köçürülməsinə icazə verilməyəcəyini açıqlamışdı. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.